Resulullah buyurur ki, hər kim Allaha görə Allah üçün 40 gün yaşasa, Allah Teala onun ürəyindən dilinə nur cari edər. Onun ürəyindən dilinə nur axar. Çalışmaq lazımdır ki, İslam dininin gözəlliklərini öyrənib və həyatımızda onu tətbiq edək. Yəni hədis çox dolğun bir hədisdir ki, bir adam ola bilər 50 il yaşasın, 60 il, 70 il və ilə axır. Amma 40 gün Allaha xidmət eləsin, 40 gün Allahın dediyi qanunlara icra etsin. Yəni, bir insan səhər yerindən durdu, bismillah elədi, oyandı, onun niyyəti pak olmalıdır, təmiz olmalıdır. Evdən çıxmamış, fikirləşməlidir ki, mən bu günləri proqram qoymalıdır qarşısına, mən bu günləri nə etməliyəm? Yaxşı düşüncələr, əgər imkanım varsa, gün ərzində sədəqə çıxart, miqdarına nasıl olmayaraq. Çünki sədəqə həmən günü insanın qarşılaşdığı bəlaları insandan dəf eləyir. Evdən ki çıxdın, bütün insanlara nikbin bax, dünən nə olub olub, biri sənə salam verib, biri verməyib, düşüncələrində xəyanət olub, hər bir şey var dünən qoy. Bugün deyinən Allah, sənə xatir mən iş görəcəm. Bir gün heç olmasa yalandan özünü qoru, yalan. Bir gün qibətə qulaq asmaqdan özünü qoru. Bir gün xoş niyyət düşüncələrinlə fikirləş, ya Rabbi, mənim imkanım olsaydı mən yardım göstərərdim. Bu özü də bir yaxşı əməldir, xalis əməldir. Elə ki, axşamçağı gəldin evi və axşamçağı yatanda özün öz nəfsivə hesabat ver. Hesabat da bundan ibarətdir ki, yəni mən bugün nə etdim? Ola bilər ki, bu günləri az yaxşılıq eləmişəm, Allahım, mənə imkanlar ver, sabah bundan da gözəl bir iş görüm. Yəni, sən qəlbinlə danış.